Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin vəsaitini mənimsəməkdə ittiham olunan iş adamına cinayət işi başlanıb. Belə ki, Məmmədov Rəşadət Ədalət oğlunun barəsində Cinayət Məcəlləsinin 179.3.2-ci külli miqdarda mənimsəmə və ya israf etmə maddəsi ilə ittiham elan edilib. O, Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin ayırdığı külli miqdarda pulu təyinatı üzrə xərcləməyib və ələ keçirib. Rəşadət Məmmədovun barəsində olan cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş araşdırılması üçün hakim Novruz Kərimovun icraatına verilib. Yaxın günlərdə isə cinayət işi başlanacaq. Cinayət işi üzrə Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi zərər çəkmiş qismində tanınıb. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Hacıyev, Elvin Süleymanlının Yasamaldakı əməliyyat zamanı saxlanılaraq təzyiqə məruz qalması ilə bağlı iddialarına münasibət bildirdi. Belə ki, Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev, Elvin Süleymanlının polis bölməsində təzyiqə məruz qalması iddiaları ilə bağlı xidməti yoxlamaların aparıldığını qeyd etdi. İctimai fəal Qiyas İbrahimov iyunun 10-da sərbəst buraxıldı. O iyunun 9-da polis zorakılığına etiraz aksiyası keçirib. Yaşadığı binanın damına çıxan fəal üzərinə bəsdir nəildin, susma sən də din şüarı yazılmış plakat asıb. Fəal bununla polisin iyunun 8-də Yasamal rayonu Dadaş Bünyadzadə küçəsində yerləşən binada keçirdiyi əməliyyat zamanı qanunsuzluqlara etirazını bildirib. Əraziyə cəlb olunmuş polis əməkdaşları asılmış plakatı götürüb, bundan sonra fəal Nizami rayon polis idarəsinin 25-ci polis bölməsinə aparılıb. İbrahimov bugün jurnalistlərə açıqlamasında sərbəst buraxıldığını desə də, sonra məhkəməyə çağırılacağını bildirib. Vəkil Elçin Sadıqov isə İbrahimova qarşı İnzibati Xətalar Məcəlləsinin 510-cu xırda xuliqanlıq maddəsi ilə protokol tərtib edildiyini bildirdi. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev bildirib ki, paytaxt sakini Qiyas İbrahimov yaşadığı evin damına çıxaraq ictimai diqqət üzərinə yönəldərək qanunsuz çağırışlar edib. Polis əməkdaşlarının ona yaxınlaşacağı təqdirdə intihar edəcəyini bildirib. İntihara meyilli olan şəxs polis əməkdaşlarının təxirə salınmaz səyi və operativliyi nəticəsində xilas olunaraq ərazi üzrə polis bölməsinə gətirilib. Hazırda Qiyas İbrahimov barəsində araşdırmalar aparılır. Əmələ hüquqi qiymət verilməsi üçün onun barəsində toplanmış materiallar rayon məhkəməsinə göndəriləcək deyə Elşad Hacıyev qeyd edib. Kütləvi informasiya vasitələrinə dəstək fondu ilə bağlı Baş Prokurorluğa müraciət edildi. Hesablama Palatasının kollegiyası Azərbaycan Respublikasının prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna büdcədən ayrılan vəsaitlərin icrasına dair maliyyə və uyğunluq auditinin nəticələri barədə auditor hesabatını müzakirə edib. Hesablama Palatasından bildirilib ki, auditlə vəzifəli şəxslər tərəfindən dövlət satın almaları haqqında qanunvericiliyin tələblərinə əməl edilməməsi, vəsaitlərin təyinatı üzrə istifadə edilməməsi, tikinti norma və qaydalarının pozulması, kütləvi informasiya vasitələrinə yardımların qanunvericiliyin tələblərinin pozulması ilə verilməsi və digər hallar üzrə aşkar edilmiş nöqsanlarla bağlı materialların Hesablama Palatası haqqında Azərbaycan Respublikası qanununun 26.2-ci maddəsinə əsasən Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərilməsi qərarı alınıb. Azərbaycan Respublikası Yəmən xalqına yardım etdi. Yəməndə baş verən humanitar böhranla əlaqədar Birləşmiş Millətlər Təşkilatı Baş Katibinin humanitar məsələlər üzrə müavini Mark Lowcockun Kral Salman Humanitar Yardım və Dəstək Mərkəzinin baş direktoru Abdullah Əli Rəbiyahla birgi ünvanladığı məktuba cavab olaraq Azərbaycan Prezidenti İlham Əliyevin göstərişi ilə Yəmənə humanitar yardımın göstərilməsi məqsədi ilə Nazirlər Kabineti tərəfindən 25 min ABŞ dolları məbləğində maliyyə vəsait ayrılıb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinə məlumat verilib. Söz gedən yardımın BMT-nin humanitar məsələlərin əlaqələndirilməsi ofisi vasitəsilə Yəməndə humanitar böhrandan əziyyət çəkən əhaliyə təcili humanitar yardım şəklində çatdırılması nəzərdə tutulub. Qeyd edək ki, BMT-nin hesablamalarına görə dünyanın ən acınacaqlı humanitar fəlakətinin yaşandığı Yəməndə 24 milyon insanın humanitar yardıma ehtiyacı var. 250 min şəxs isə kəskin aclıqdan əziyyət çəkir. 3,3 milyon məcburi köçkünü olan ölkədə
əhali arasında müxtəlif növ təhlükəli xəstəliklər yayılmaqdadır. Cari il ərzində Yəməndə humanitar ehtiyaclarının qarşılanması, o cümlədən COVID-19 pandemiyası ilə mübarizənin aparılması üçün 2 milyard ABŞ dolları həcmində vəsaitə ehtiyac duyulduğunu elan edən Birləşmiş Millətlər Təşkilatının müvafiq yardımın göstərilməsi üçün üzv dövlətlərə və beynəlxalq təşkilatlara çağırışlar etmişdi. Kürdəmirdə dəhşətli hadisə baş verdi. Hadisə zamanı yanı xəsarətləri alan qadın xəstəxanaya yerləşdirildi. Qadının qaz sızması zamanı yaranan partlayışda yandığı bildirilsə də, qadın özünə gələndən sonra keçmiş əri tərəfindən yandırıldığını iddia etdi. Şuradlı qadın bildirdi ki, dünən keçmiş həyat yoldaşı gəlib yalvararaq onunla barışmasını istəyib. Əri ilə razılaşan qadın evə gedərkən yarı yolda keçmiş əri onu traktora bağlayaraq yandırıb. Qeyd edək ki, hadisənin Kürdəmirdə Muğanlı adlı sahəlikdə baş verdiyi bildirilir. Yandırılan qadın isə ərindən 2017-ci ildə ayrılıb. Yolda gəlirdi. Gəldim, ayıqdı yolda dedim. Çıçanını yazan zəngirədə. Makinəyə. Denetçi geldi. El yetimi niyete veremedi. Sonra geldi kendini sağlamıştı traktora. O da hep bununla çalışıyorsunuz. Yine bunu işe geçeceğim sabah sabah. Oradan bindi de hamsın yıldız işlerimizi geldi. Çöremli tarafından düştü ki posta sergiyi saklayacaklar. Torfak onu o taraftan değil ne kadar firma yol gelirdi. Aradısın, sakladı yolda dedi ki, ben yattım gittim, niye ayrıldım benden? Memur dedi, ne o dedi. Başından boyda bu traktörde bıçak ağzını itlemişim derit içinde. Scott maşı traktörde. Biletir benzin yaz kalkar, traktörün burnunda çendir. Söyle deyirim ona. Derin içini bu bıçağı itleyip sağlamışam. Ya bu ahırıncı gecem işte. Ne kadar yıllarını öptüm, ellerini düştüm, yüzüm olmadı. Telefonumu aldı elimle söndürdü. Birisini döndü, ağzımı ellerimi sıkıştırdı. Tepelim o traktörün kapısını bağladı. Harda? Traktörde? Çöğrenli yolunda, fermada evde. Hiç kimde yoktu, sende sen canlı. Sonra? Sonra kirbidi vurdu, ulanlar yıkıcı bir şey. Benzini köyde sana kirbidi vurdu, he?